Diqlas ticarət mərkəzində malı yanan sahibkarlar neftçilərdə yenidən aksiya keçiriblər. Şikayətçilər onlara vurulan zərərin ödənilmədiyinə etiraz edirlər. Normal danışırsınız, sizə kimsə nəsə deyir. Amma sən dağıtdıqlarımız normal durumdur. Siz öz haqqınızı tələb edirsinizsə, başqasının gedişinə, gəlişinə mane ola bilməzsiniz. Və kimin gedişinə? O deyir, dururuq dükkanın qabağında qoymuruq heç kim girsin. Qoymuram. Tut məni apar, qoymuram. Allah eləməsin, yəni tut apar. Amma nəsə tələb edirsiniz, sakitsiniz, siz çıxmışsınız. Qardaşım, biz iki aydır işləmirik, yerinizi pul aparmırıq. Onlar da işləməsin, aparmasın. Mən bayaq sizinlə orada danışdım. Bizdə narazılıq oldu. Sizdə narazılıq yoxdur. Vermişik. İndi də ki, keçin o da qızılını satsın, abidini satsın. Həmən bizim pulumuzu versin. Həmən arenda vermişik də, bizim bankimizi, lambartı ödəsinlər də, ödəsinlər. Mən evimi satıb onu verməliyəm indi. Da yox, indi iş qurma istəyirik, alımızda heç nə yoxdur. Nə ilə qura, nə ilə dolana. Siz kim indi kimi tələb edirsiniz? Heç nə tələb, bir dənə istəyirik bizim o da. O yanan malların pulu bizə qaytar. Biz vaxtı ilə işləmişik. Bizim işinə təmir eləsin. İndi bir də nə bilir, parası sizdə yoxdur, bir iş yoxdur. Bir şey yoxdur. Bir dənə sizə söz deyim, Allah eləməsin. Siz az deyirsiniz və çoxsunuz. Çox elə biri gəlib deyən kimi mənə filan qədər ziyan deyəm, onu o dəqiqə qaytarırlar. Atam qaytarırlar. Hesablamalar aparırlar, araşdırmalar aparırlar. Onun kimi ağzından öyrənilir. İlkin olaraq hamı yapıl ödənilib, düzdür. İlkin olaraq nə pul ödənilib ki? Başa düşdüm, mən miqdarına söhbət edəm. Onlar ödənilib ki, dövlət sağ olsun, dövlət ödənilib ki, onlar ödənilib ki. Yarı yarı. Dövlət ödəməlidir. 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 Dövlət öd